Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam, hər vaxtınız xeyir, dəyərli dostlar. Bu dəfə mənə zob xəstələri baxsın, diqqət eləsin, görün sizə nədən danışıram. Deməli dostlar, kimin orqanizmasında, danında aşırı dərəcədə yol çatışmazlığı varsa və o zobdan əziyyət çəkirsə, yəni qalxanvari vəzin funksiyasının pozulmasından əziyyət çəkirsə, quş əbbəyi otu və əmək köməci çox faydalı təsir göstərir. Nə cür faydalı təsir göstərəcək dostlar? Deməli, yaz fəslində quş əbbəyini və əmək köməcini yığıb, yuyub, təm qurudub, doğrayıb, baldan qatıb yiyə bilərsiniz və yaxud da suyunu içə bilərsiniz. Çox gözəl təsir edəcək zobunuza. Amma qış fəslində quş əbbəyini aptekdən qurudulmuş variantını ala bilərsiniz və gündə bir çay qaşığı olaraq bir stəkan çayını içə bilərsiniz. Əmək köməcini də bu cür içə bilərsiniz. Amma dostlar, diqqətli olun. Quş əbbəyi qan qatılaşdırır. Ümumiyyətlə, fibroması, kistası, mioması, yəni qan axmadan əziyyət çəkən insanlar həmişə quş əbbəyi içsələr, onlar üçün daha faydalı olar. Amma diqqətli olmaq lazımdır. Qan dayanandan sonra qətiyyən quş əbbəyi içməyin. Çünki qanı qatılaşdırır. Bugünkü zamanədə də ümumiyyətlə bu viruslar dolu olan dövrdə yaşayırıq. Ona görə bizə mütləq qan durulması lazımdır. Bunun üçün də suyu çox içmək lazımdır. Həmin gün quş əbbəyini yediyiniz gün limonlu su için, daha doğrusu quş əbbəyinin çayını içdiyiniz gün limonlu su için ki, qanınız duru olsun və yaxud da bir dilim ağzınıza limon qoyun. Baxın dostlar, əmək köməcini də dəmləyib içə bilərsiniz və bir də onu sizə deyim ki, quş əbbəyi qəbizliyin qarşısını çox gözəl alır. Bir də babasilə çox faydalı təsir göstərir. Kimin ki babasili varsa, baxın mən babasil haqqında çox videolar çəkmişəm. Baxıram ki, şərh yerində bəzi insanlar yazırlar ki, mənə kömək elədi, bəziləri yazır ki, mənə kömək etmədi. Yox, bəziləri elə yazır ki, deyir ki, ümumiyyətlə bu heç kimə kömək etməyəcək. Belə bir şey yoxdur dostlar. Elə insan var ki, hər səhər gündə 2 stəkan ilıq su içməklə qəbzliyi aradan qaldırır. Elə insan da var ki, onun bağırsaq uzaması olduğuna görə hər səhər 2 stəkan su içsə belə yenə də qəbzliyi aradan qaldıra bilmir. O mütləq, necə deyərlər, ruslar demiş, şaqat eləməlidir, addım atmalıdır gün ərzində ki, çanaq hərəkət eləsin, kiçik çanaq hərəkət elədir və onun qəbzliyi aradan qaldırır. Bəli, sözüm odur ki, dostlar, quş əbbəyi zob xəstələrində də zobada qalxanvari vəzin funksiyasında artırılmasına kömək edir və babasili olan insanlar da gündə bir stəkan içmələri tövsiyə olunur. Amma onu da unutmayın ki, mütləq unutmayın ki, quş əbbəyi qanı qatılaşdırır. Həmçinin əmək köməci də zoba çox faydalıdır, əmək köməcini də çayını içə bilərsiniz. Hələlik bu qədər, sağlam qalın dostlar, sağ olun.